deyirlər ki, ki, Türkiyə Azərbaycana ə, hərbi yardım edir. Bilirsiniz, Türkiyə bizim qardaşımızdır və bizim qardaşlıq münasibətlərimiz artıq böyük sınaqlardan çıxıbdır. Və biz Türkiyədən hərbi texnika alırıq. Ancaq biz başqa ölkələrdən də alırıq. Biz Rusiyadan alırıq. Biz ə, İsraildən alırıq, bəzi Rusiyadan, İran'dan, Ukrayna'dan, deməli, doğu Avropa ölkələrindən Türkiye'den Türkiye'nin de gelişmiş herbi sanayi kompleksi var. Neden almayaq? Şimdi bakın Ermenistan ne yapar? Biz parayla alırık. Bu 2 hafta ərzində indi tam listəməndə var, o sonra dərc ediləcək. Amma bir kaç e, yəni məsələyə diqqətinizi çəkmək istədim. 200-dən çox tank imha edildi. E, 33 tank gənimer götürüldü. Yəni 233 tank Erməni tankı bizdə, biri məxr, biri də bizdə. Ondan sonra S-300 2 quruğu imha edildi. Hərəsinin qiymətini hər kəs bilir. Ondan sonra hava hücumuna savunma sistemləri olsa 35 imha edildi. Tor, Kup, Kruk. Eee, ondan sonra kargo arabaları, eee, tank əleyhinə silahlar Yani eğer hepsini hesaplasam ancak imha edilen ve ganimet kimi götürülmüş. Bu bir iki milyar dolar değerindedir. Sual olunur. Fakir Ermenistan nereden sen bu paranı buldun? Sen bunu aldın mı parayla? Hayır. Sana verdiler. Ve kim verdi onu herkes bilir. Ve verirler. Ve devam edir. Ve Temmuz çatışmasından sonra Toğuz bölgesinde Temmuzun 16'sında çatışma dayandı. Temmuzun 17'sinden başlayarak her gün kargo uçakları Ermenistan'a silah taşıdı. Bakın görün Ermenistan'ın devlet bütçesinde bu maddeler var? Yoktur. Ermenistan'ın e, döviz rezervi e, 1.5 milyar dolardı. Vesselah, onun başka parası yok. Devlet borcu, yabancı yan, harici devlet borcu hardasa 8 milyar dolar. Yani bu ülke bankrot, iflas edin. Nereden de bu kadar? Ancak bu imha edilmiş. Hala ne kadar imha edilecek? Eğer savaş devam ederse biz onların bütün ordusunu mehvedecek. Bütün ordusunu. Onu onlar ne kadar tez durdursalar o kadar da o şeyleri yani tankları, topları savunabilirler. Hala Ermenistan arazisinde ne kadar var? Ee, Rusya'nın Ermenistan'da ...herbi üssü var, herbi bazası var. 5000 bin asker var orada. Türkiye'nin Azerbaycan'da herbi üssü var? Yok. Ermenistan sınırını... ...İran'la ve Türkiye'yle... ...Rusya e, sınırçıları... E, ...muhabize eder. Azerbaycan sınırında Türkiye... E, ...sınırçılar var? Yok. Ona göre bizi koy, hiç kim... itham edemezsin. Yoksa biz... ...nece diyerler? Açarık sandığı... ...tökerek pambığı. Böyle bir atalar sözü <laughs>